Paşinyan 4 ildə bizi qorxaq xalqa çevirdi. Andranik Tavenyan 2018-ci ildə söz verdilər ki, biz Ermənistanı suveren edəcəyik və Ermənistan vətəndaşları bununla fəxr edəcək. Konkret az xəbər verir ki, bu fikirləri Ermənistan fraksiyasının deputatı Andranik Tavenyan Facebook səhifəsində yazıb. O bildirib ki, Paşinyan və onun komandası suverenliyi təmin etməklə anti-Russiya siyasətini Bolton dedi ki, tarixi stereotiplərdən qurtulmaq lazımdır. Qürur dedikdə isə nikolata təbə olmağı nəzərdə tutub. Paşinyan dörtlüyü ərzində qalıb xalqı məğlub və qorxulu xalqa çevirə bildi. Suverenliyə gəlincə, hazırkı hökumət Makronun həyat yoldaşı Pelosi-dən Türkiyə, Azərbaycan, ABŞ, Fransa, Rusiya, İran, Hindistan, BMT, Avropa İttifaqı müşahidəçiləri, ATƏT, KTM-dən Ermənistan üçün suverenlik Şul ərazi bütövlüyü dilənir. Onlar sevinirlər ki, İranın qafandakı konsulu qafanları sakitləşdirəcək və Zəngəzuru qoruyacaq. İran konsulunu və xarici işlər nazirini fəxrlə dinləyirlər, halbuki utanaraq yerə girməli idilər. İranın Zəngəzuru qorması, Azərbaycanı hələlik təcavüzdən saxlaması təbii ki, yaxşıdır, amma bunun ən pis tərəfi bizim bu vəziyyətə gəlib çıxmağımızdır. Piçün bunlar qürurlu vətəndaşların fəryadı və suveren inqilabçıların yalanları ilə baş verir. Belə davam edərsə, bir gün Gürcüstan İceyvanda konsulluq açıb elan edə bilər ki, sərhədlərin yenidən çəkilməsinə icazə verməyəcək və təvaşlular özlərini rahat hiss etməlidirlər, çünki Gürcüstan buradadır. Qürur və suverenlik belə olar deyə Erməni deputat fikrini sonlandırıb